Azərbaycan Respublikasının Mərkəzi İcra Hakimiyyəti və məhkəmə orqanlarının aparatları, hərbi qurumlar, dövlət təhlükəsizliyi, xarici kəşfiyyat xidmətləri, hüquq mühafizə və prokurorluq orqanları, rayon məhkəmələri istisna olmaqla, Mərkəzi İcra Hakimiyyəti orqanlarının yerli bölmələri, onların yanında tabeliyində olan orqanlar, Mərkəzi İcra Hakimiyyəti orqanlarının yanında yaradılan dövlət agentliklərinin, dövlət xidmətlərinin aparatları və onların yerli bölmələri üçün xidməti minik avtomobillərinin sayı həddi artırılıb. Pravda.az-ın məlumatına görə bu, Nazirlər Kabinetinin Azərbaycan Respublikasında dövlət büdcəsindən maliyyələşən idarə, müəssisə və təşkilatlarda nəqliyyat vasitələrindən istifadə qaydalarının təkmilləşdirilməsi haqqında 2011-ci il 18 iyul tarixli 120 nömrəli və elektrik qurğularının quraşdırılması qaydasının təsdiq edilməsi haqqında qərarına edilən müvafiq dəyişiklikdə əksini tapıb. Qərara əsasən 5 inzibati məhkəməsi və 5 kommersiya məhkəmələrinə ümumilikdə 16 xidməti minik avtomobillərinin ayrılması müəyyən edilib. Belə ki, ölkə üzrə fəaliyyət göstərən 5 inzibati məhkəməyə 8, 5 kommersiya məhkəməsinə isə 8 avtomobilin verilməsi nəzərdə tutulur. İndiyədək ölkə üzrə mövcud 5 inzibati iqtisadi məhkəmənin istifadəsində 10 avtomobil olub.